Hər vaxtınız xeyirli olsun dövlət qulluğuna hazırlaşan namizədlər. Biz videomuzun bu hissəsində, yəni ikinci videomuzda dövlət qulluğunun, yəni belə desək, müsabiqənin müsahibə mərhələsindən danışacağıq. Ora keçməmişdən öncə bir nüansı diqqətinizə çatdırım. Kimlər dövlət qulluğuna qəbul edilə bilməz? Şəxsin fəaliyyət qabiliyyətinə malik olması və yaxud məhdud fəaliyyət qabiliyyətinə malik olması məhkəmənin qərarı ilə təsdiq edilibsə, həmin şəxslər, məhkumluğu ödənilməyib və yaxud da götürülməyibsə, həmin şəxslər barəsində tibbi xarakterli məcburi tədbirlərin tətbiqinə dair məhkəmənin qanuni qüvvəyə minmiş qərarı olarsa, bir də ki, qanunvericiliklə müəyyən edilmiş başqa hallarda dövlət qulluğuna qəbul edilə bilmir. Bu mərhələdə, bu yerində sizə bir məsələni xatırladım. Ən çox eşitdiyim ifadələrdən biridir. Dövlət qulluğuna tanış olmadan girmək mümkün deyil. Bu kimi ifadələr də eşitmiş oluram. Səmimi olaraq sizə bir məsələni xatırlatmaq istəyirəm. Ümumiyyətlə, dövlət qulluğuna qəbul həqiqətən də obyektiv və qərəzsiz aparılır. Əgər siz nəticənizdən razılaşmırsınızsa, belə deyilə, müvafiq qaydada məhkəmə və dövlət orqanının apellyasiya şurasına şikayət edə bilərsiniz. Bu, belə deyilə, obyektivlik üçün yaradılır. Yəni, bu baxımdan sizi heç bir sual düşündürməsin. Dövlət qulluğuna qəbul qaydası biz əvvəl də qeyd eləmişdik ki, müsabiqə əsasında aparılır. Müsabiqə özü də iki mərhələ bölünür. Test və müsahibə mərhələsi. Əgər test mərhələsi barədə belə deyək də məlumatınız azdırsa, əvvəlki videoya baxa bilərsiniz. Biz orada test mərhələsindən danışmışıq. İndi isə müsahibə mərhələsindən danışırıq. Müsahibədə həmçinin ümumi və daxili müsahibələr də olur. Bu, həmin o ümumi və daxili müsahibələr dövlət qulluğunda hazırda işləyən və yaxud da əvvəl işləmiş şəxslər üçün şamil olunur. Dövlət İmtahan Mərkəzi bizim bildiyimiz qısa hərfindən deyim, inzibati və yardımcı vəzifənin təsnifat toplusuna uyğun olaraq inzibati vəzifələr üzrə, belə deyək də, dövlət qulluğuna qəbul olmaq üçün ayda bir dəfədən az olmayaraq, yəni bir ay BBBA, növbəti ay ASAB bu vəzifələr üzrə test imtahanı təşkil edir. Ümumiyyətlə, Dövlət İmtahan Mərkəzinin test imtahanından keçən şəxsə inzibati və yardımcı vəzifələrin təsnifat toplusuna uyğun olaraq inzibati vəzifə üzrə test imtahanından keçdiyini təsdiq edən sertifikat verilir. Bunu DİM verir. Həmin sertifikatın qüvvədə olma müddəti 5 ildir. Yəni, bir dəfə sertifikat alırsınız. İldə ortalama belə deyildi, 3-4 dəfə müsahibə keçirilir və 3-4 dəfə müsahibədən hər müsahibədə 3 yer seçirsiniz. Belə deyək də, müsahibələrdə iştirak edirsiniz vəzifənin müsahibə mərhələsində. Və il boyu ərzində yalnız siz 5 müsahibədə ödənişsiz iştirak edirsiniz. Digər müsahibələr isə ödənişli olur. Təbii ki, ödəniş məsələlərin Azərbaycanda tarif şurası müəyyən edir. Ümumiyyətlə, müsahibəni dövlət qulluğu vəzifəsinin aid olduğu dövlət orqanı təşkil edir. Yəni, müsahibəni təşkil edən DİM yox, həmin dövlət orqanıdır. Müsahibənin keçilməsi haqqında elandı, sənədlərin qəbuludur, müəyyən edilmiş həmin son müddətdir. Bunlar hamısı DİM-in, bir də dövlət qulluğu vəzifəsinin aid olduğu orqanı, yəni dövlət orqanının, bir də həmçinin digər kütləvi informasiya vasitələrində verilən televiziya, qəzet, radio, bunların elektron versiyası və s. Dövlət qulluğunun müvafiq vəzifəsi üzrə test imtahanından keçdiyini təsdiq edən sertifikatı qüvvədə olan şəxs müsahibədə iştirak edə bilər. Sertifikat üçün yenə də qeydiyyatdır, bunu da DİM elan eləyir və onlayn qayda DİM-in saytında sənədlərinizi təqdim etməkdə qeydiyyata düşürsünüz. Müsahibədə iştirak eləmək üçün vəzifə seçimi deyə bir şey var. Ümumiyyətlə, vəzifələrin müvafiq alt qrupu üzrə sertifikat əldə edən şəxs, tutaq ki, BB1, BB3 alt qrup deyərkən bunlar nəzərə tutulur. Həmçinin dəyərli yoldaşlar, bu BB sertifikatları, alt qrupları, sertifikatlar ümumiyyətlə, bu barədə demişdik ki, bir dənə də əlavə video çəkiləcək. Sertifikatınız qüvvədədirsə və siz olduğunuz alt qrup və ondan aşağı alt qruplara uyğun olaraq, belə deyək də, keçilən müsahibələrdə iştirak edə bilirsiniz. Müsahibənin keçilməsi haqqında elanda nə göstərilir? Namizədin həmin seçdiyi vəzifənin, vakansiyanın iş yerinin ünvanı. Məsələn, Quba rayon məhkəməsi təbii ki, Qubada yerləşir. Və yaxud da ki, Lerik rayon təhsil şöbəsi Lerikdə yerləşir.
Sonra orada inzibatı vəzifənin təsnifatı. Yəni seçdiyiniz vəzifə neçəniz təsnifata aiddir? Vəzifənin maaşı, bir də ki, vakant vəzifə üzrə qulluq funksiyası, yəni görəcəyiniz iş. Həmçinin həmin vəzifəyə uyğun sizdən tələb olunan təhsil, təcrübə, xüsusi bilik varsa, məsələn, kompüter birliyi və s. peşə bacarığı bu kimi tələblər, həmçinin tələb olunan sertifikat, məsələn, BB3. Deməli BB3 və BB4-lər, daha doğrusu BB3, BB2 və BB1-lər burada iştirak edə bilər. BB4 iştirak edə bilmir. Deməli, namizəd müsahibədə iştirak eləmək üçün müsahibə elan verildiyi gündən 30 gün ərzində həmin DİM-in portalı vasitəsilə müvafiq dövlət orqanına elektron müraciət göndərmiş olur. Və müsahibə sənədlərinin qəbulu başa çatdıqdan sonra 30 gün ərzində müsahibə keçirilir. Müsahibə necə olur? Ümumiyyətlə, müsahibə keçirilməsi üçün belə deyim, müsahibə komissiyası yaradılır. Komissiyanın tərkibi 3 nəfərdən ibarət olur. Bir DİM-in nümayəndəsi, bir vəzifə təklif edən orqanın nümayəndəsi və bir nəfər də müstəqil ekspert daxil olur. Məsələn, burada biraz aydınlıq verim. Tutaq ki, siz Gənclər və İdman Nazirliyinin Zaqatala rayon Gənclər və İdman İdarəsinin müsahibəsində iştirak eləmək eləyirsiniz. Adətən burada ekspert, yəni nazirlikdən iştirak eləyir. Sektor müdürü ola bilər, şöbə rəhbərinin müavini ola bilər və s. Burada həmin o müsahibə komissiyasının üzvünün, yəni hər bir üzvünün rəyi müsahibənin nəticəsi üçün əsas hesab olunur. Ümumiyyətlə, müsahibələr 20-50 dəqiqə müddətində keçirilir və burada sizə verilən suallar 4 istiqaməti əhatə edir. Birinci istiqamət ümumi qanunvericilik, o qanunvericilik ki, siz onu əslində test imtihanında keçirsiniz və mən həmin qanunvericilik üzrə müəlliməm. İkinci istiqamət, dövlət orqanı üzrə istiqamət. Təbii ki, məhkəmələrdə belə bir istiqamət yoxdur, çünki məhkəmə müstəqil hüquqi şəxs hesab olunur. Bir də vəzifə üzrə, həmin vəzifə üzrə istiqamət. Dördüncü istiqamət isə dünya görüş. Dünya görüş istiqamətində ola bilər ki, vəzifənin tələblərinə görə xarici dil biliyi də soruşula bilər, kompüter biliklər də soruşula bilər və s. Bəs bu materialları hardan əldə edirsiniz? Siz o müsahibəni seçərkən, yəni yeri seçərkən, həmçin orada materiallar da görmüş olsunuz və həmin materialları DİM-in saytından endirmiş olursunuz. Hörmətli namizədlər, müsahibə 20 baldan ibarətdir və uğur qazanmaq üçün minimum 16 bal toplamaq zəruridir. Müsahibədən, belə deyil, müsabiqə edir. Çünki testdən keçmirsiniz, müsahibədən də keçirirsiniz. Ümumi müsabiqə. Müsabiqədən uğurla keçmiş namizədlər vakant dövlət qulluğu vəzifəsinə təyin edilmək üçün 5 iş günü müddətinə dövlət orqanı rəhbərinə təqdim olunurlar.